Pəhəla. Lap əla, əlbəttə. Qadın əvvəla insan özünü birinci qorumalıdır. Hər tərəfli. İkincisi də ki, qadına tərəf çıxan insanlar varsa, əlbəttə mən bunları alqışlayıram. Feministlərə. Hər kəsin öz fikri var, öz düşüncəsi var. Hər kəsə mən hörmətlə yanaşıram. Yəni hərə öz ağlı ilə düşünür. Normal. Mən başa düşmürəm o nə deməkdir. Feministlər? Bilmirəm, başa düşmürəm. Mənə maraqlı deyil. Əslində, yəni, feministlərə belə baxanda cəmiyyətimizin münasibət mənfidir. Bunu bir mənalı olaraq qarşılayıq. Amma məncə bizim cəmiyyətdə feminizm düzgün təbliğ olunmur. Ona görə mənfidir. Həm də feministlər öz ideyalarını təbliğ edirlər. Lakin doğru istiqamət seçmirlər. Bilmirəm onlar nədir. İnsan şəxsiyyətində böyük hörmət edirəm. Hərənin də düşüncəsi, dünya görüşü var. Yəni, mən heç kimə pis münasibət bəsləmirəm. Çox pis. Mən onların həmişə arxasındayım, həmişə onların tərəfindəyəm. Yəni, onları da dəstəkləyirəm. Qadın zorakılığına qarşı mən həmişə yox demişəm. Pis. Xoşum gəlmir. Yəni, elə şeylər var ki, onu çox hər yanda çox danışmaq olduram. Yaxşı. İtaət yoxdur, isyan var. İtaət yoxdur, isyan var. İtaət yoxdur, isyan var. İtaət yoxdur. Feminist ideologiya cəmiyyətdə uzun illər, hətta yəni patriarxat 5000 ilə yaxın mövcuddur. Yəni 5000 ilə yaxın cəmiyyətdə mövcud olan bir dəyərləri dağıtmağa çalışırıq. Əlbəttə ki, insanlar buna hazır deyil və öyrəşdikləri bir mühitdən çıxmaq istəmirlər. Amma bu azadlığı ən çox zərər görən qadınlar istəməlidir və istəyirlər də. Cəmiyyət dedikdə, yəni bizim məsələn çox geniş televiziya və digər şeylər kimi çıxış imkanımız, resurslarımız yoxdur. Bizim ancaq sosial şəbəkə hesablarımızda, amma dövlət bizim aksiyaları öz kanallarında, eyni zamanda televiziyada öz istədiklərinə uyğun təhrif edərək, formalaşdıraraq göstərir. Əlbəttə ki, insanlara tamam başqa cür təqdim edildikdə onlardan aqressiya daha da çox olacaq. Amma istənilən halda qıcığın olması o deməkdir ki, biz onların öyrəşdiyi şeyləri dağıtmağa çalışırıq. Bu da kifayət qədər normaldır, çünki biz onu problem kimi gördüyümüz üçün dağıdırıq.